Xoş gördük əziz tamaşaçılar, Kanal 5-ə baxırsınız. Bugünkü qonaqlarımız askhaber.com saytının baş redaktoru, baş direktoru Hacıbəy Heydərli, İslahçı Gənclər İctimai Birliyinin sədri və editor.az saytının baş redaktoru Fərid Şapazlıdır. Hacıbəy Heydərli, askhaber.com saytının baş redaktoru. 1991-ci ildə Bakı şəhərində anadan olub. Bakı Dövlət Universitetinin jurnalistika fakültəsini bitirib. 2012-ci ildə ABŞ-da yeni media və bloggerlik təlimində iştirak edib. Fərid Şahbazlı, İslahatçı Gənclər İctimai Birliyinin sədri. 1991-ci ildə Bakı şəhərində anadan olub. Odlar Yurdu Universitetinin jurnalistika fakültəsini fərqləmə diplomu ilə bitirib. Magistr təhsilini İstanbul Aydın Universitetinin İctimaiyyətlə Əlaqələr və Tanıtım ixtisasında alıb. Editor Az İnformasiya Portalının baş redaktorudur. Xoş gəlmisiniz. Çox sağ olun. Sizi Kanal 5-in efirində görməkdən məmnunuq. Biz də çox məmnunuq. Həqiqətən də çox qısa müddət ərzində çox böyük uğurlar əldə etmişsiniz. Biz də başda sizə olmaqla bütün kollektivimizi təbrik edirik. Çox sağ olun. Bu ilk sualım hər ikinizədir. Çünki hər ikiniz sosial mediadan geniş istifadə edirsiniz və eyni zamanda informasiya agentliyi və sayt rəhbərisiniz. Son zamanlar sosial şəbəkələr istifadəçilərinə geniş imkanlar yaradıb. Burada istənilən adam, yəni istifadəçi səhifə aça bilir, kanal yarada bilir və istədiyi məlumatları orada paylaşa bilir. Sizcə sosial şəbəkələr son dövrlərdə internet medianı Təşəkkür edirəm Ramiz bəy. Həqiqətən də doğru qeyd elədiniz. Bu gün tam məsuliyyətlə demək olar ki, artıq media, internet media subyektləri sosial media vasitəsi ilə təbliğ olunurlar. Bu bir reallıqdır. Ümumiyyətlə sosial media bu gün müasir dünyanın ən ciddi və ən operativ informasiya qaynağına çevrilib. Üstəliyir bunun əlbəttə müsbət tərəfləri də var. Bir hər hansı bir informasiyanın çox qısa bir vaxtla geniş kütlələrə çatdırılması mənasında müsbət qiymətləndirmək olar, amma eyni zamanda burada bir nəzarət sisteminin olması, informasiyaların belə deyək ki, araşdırılmadan yayılması faktorunu nəzərə alanda əlbəttə bu bəzən təhlükə də törədir, xoşagəlməz halların yaranmasına gətirib çıxarır. Ona görə də hesab edirəm ki, sosial şəbəkələrin sürətli inkişafı onlara yanaşmada daha akademik, daha professional bir münasibətin ortaya qoyulmasını zərurət edir. Yəni biz artıq sosial şəbəkələrə boş vaxtlarımızı keçirdiyimiz bir platforma kimi deyil, sosial siyasi ideoloji mübarizələrin getdiyi, artıq siyasi qüvvələrin belə deyək də, öz mövcudluğunu qorumağa çalışdığı bir platforma kimi baxmalıyıq və bu ondan istifadədə də bu faktoru xüsusi nəzərə almalıyıq. Çox sağ olun. Mən də həqiqətən düşünürəm ki, son zamanlar artıq son 3 il, 4 il ərzində təkcə bizdə deyil, dünyanın bütün nöqtələrində sosial şəbəkələr xəbər saytlarını, agentlikləri üstələyir. Bundan indi təbii ki, obyektiv və subyektiv səbəbləri var. İlk növbədə operativliyi baxımından. Amma Fərdi bəyin dediyi fikrə qatılıram ki, biraz sosial şəbəkələrdə, internet mediaya nəzərən peşəkarlıq problemi var. Yəni ki, məsələn, indi jurnalist bilirsiniz ki, etik kodeksləri var, prinsipləri var. Məsələn, hansısa bir xəbər olanda onu dəqiqləşdirmək lazımdır, ən azı 3 mənbədən sonra yayımlamaq lazımdır. Amma çox təəssüf ki, xüsusən son illərdə ölkəmizdə hansısa bir hadisə baş verəndə, bir fövqəladə hadisə mi deyim və yaxud digər siyasi, sosial hadisə baş verəndə insanlar bu məlumatı dəqiqləşdirmədən, yalnız ilk mənbə olaraq tutaq ki, hansısa öz şəxsi fikirlərindən irəli çıxaraq, mülahizələrindən irəli çıxaraq fikirlər bildirirlər. Bu da təbii ki, bir növ cəmiyyətdə çaşqınlıq yaradır. Çünki insanlarımız çox təəssüf ki, hələ də biz neçə illərdir televiziyalarda, mətbuatda bu mövzuna bağlı çıxışlar edirik ki, özünüz üçün güvənilir xəbər mənbəyi, informasiya mənbəyi araşdırın və bunu müəyyənləşdirin. Amma çox təəssüf ki, insanlar tutaq ki, hansısa bir nə bilim, xəbər səhifəsi olsun, ümumiyyətlə xəbərə adətə olmayan bir profildən tutaq ki, yayılan bir məlumat olur, bir tutaq ki, qeyri dəqiq məlumat olur, buna inanırlar və bu çox qısa müddətdə çox geniş kütləyə çatır. Və artıq qaydanda peşəkar jurnalistika, internet media bu xəbəri tutaq ki, təksib eləyəndə və yaxud da bu xəbərlə bağlı düzgün məlumat çatdıranda insanlar inanmırlar. Çünki çox təəssüf ki, bu dəqiqə ilkin, yəni ki, hansı xəbər yayılırsa, ilkin informasiya nədirsə, insanlar onun arxasına gəlirlər və artıq özünüz görürsünüz ki, məsəl üçün hansısa bir xəbər artıq, məsələn, bir
hansısa bir Gürcüstanda və yaxud Ermənistanda və yaxud Avropada baş verən bir hadisənin çox təsir ki, Azərbaycanda baş vermiş kimi qələmə verən tutaq ki, xəbərlər olur. Bəli, video yayılır, yalnız Azərbaycanda tutaq ki, şok hadisə, Azərbaycanda şok olay və yaxud nə bilim, siyasi mövzuda və belə bir şeydir. Amma insanlar bunu dəqiqləşdirmədən, bunu yayından sonra artıq tutaq ki, xəbər saytları profesyonel şəkildə bunu verəndə İnanmırlar buna. Deyirlər ki, yox, həqiqətən də bunu tutaq ki, siz tutaq ki, təhrif edirsiniz. Məsələn, artıq biz bunu izləmişik sosial şəbəkədə. Bu baxımdan da təbii ki, mən düşünürəm ki, bir mexanizm olmalıdır. Ümumiyyətlə, son zamanlar çox aktual mövzudur. Biz görürük, tutaq ki, dövlətçiliyi müdafiə edən xəbər saytları olsun, agentliklər olsun, tutaq ki, bunların məlumatlarından daha çox Facebookda, Twitterda, Instagramda daha çox tutaq ki, müxalif, yəni radikal dediyimiz, yəni tutaq ki, mətbuatın xəbərləri ön plana çıxır. Bunu da təbii ki, onlar özləri tutaq ki, reklama qoyurlar, sponsor reklama çıxarırlar istənilən bir məlumatı və o məlumatın da artıq qarşısını almaq mümkün olmur. Yəni nə qədər də biz tutaq ki, digər xəbəri versə də bunların tutaq ki, o həm maddi cəhətdən tutaq ki, həm yəni ki, bu sosial şəbəkələrdə sırf işbirliyi baxımından. Yəni bunun əslində mən bu vaxta status da yazmışdım. Bu bizim yararlı yerimizdir bu. Xüsusən də yəni sosial şəbəkələrdə olan, Facebookda olan bu hadisələr biz özümüz görür ki, məsələn, hansısa bir negativ bir xəbər olanda, bir tutaq ki, dövlətlə bağlı, dövlətçiliyə qarşı bir xəbər olanda bu daha çox kütləyə çatır, sponsorlu var. Amma Azərbaycanla bağlı məsələləri Facebook özü də yəni bunda maraqlı deyil, yəni bunu ön plana çıxarmaq istəmir. Yəni, bu baxımdan da mən düşünürəm ki, bir mexanizm mütləq olmalıdır, bunun yəni qarşısını alınmalıdır. Çünki istənilən bir adam, indi sualınıza qayıtmaq istəyirəm, tutaq ki, ölkə xaricində olan bir adam bir məlumat yaya bilər, məsələn, 10 il əvvəl, 15 il əvvəl olan bir hadisəni tutaq ki, bugünkü kimi qələmə verə bilər, tutaq və sponsorlu reklama qoymaqla da tutaq ki, bu xəbəri o milyonlara çatdıra bilər və ölkədə çaxnaşma, xaos yarada bilər. Bu baxımdan da mexanizmin olması çox vacibdir, amma mən də sizin tamaşaçılarla münasibət etmək istəyirəm ki, özləri üçün güvənilir informasiya mənbəyini müəyyənləşdirsinlər. Sosial şəbəkələr heç bir halda güvənilir informasiya mənbəyi ola bilməz. Çünki orada insanın öz şəxsi fikirləri ön planda çıxır. Yəni, sən obyektivlik arayırsansa, axtarırsansa, mütləq yəni xəbər saytlarına, agentliklərə, internet televiziyalara güvənməlisən. Çox sağ olun, təşəkkür edirəm. Hacı Bəy müəllim, bugün dünyada informasiya müharibəsi gedir. Bəli, bəli. Və Azərbaycan da təbii ki bu sıradadır. Ya Azərbaycan da informasiya müharibəsi bu tərkib hissələrindən birindədir. Belə deyək, Azərbaycan informasiya müharibəsində və Azərbaycan mediası informasiya bəli. Müharibəsində qalib gələ bilirmi, yoxsa məğlub olur? Ümumiyyətlə, bu suala yəni, bir mənalı cavab vermək mümkün deyil sənin halda. Təbii ki, əslində, hər bir jurnalistin, hər bir vətəndaşın əsas istəyi, əsas məqsədi olmalıdır ki, yəni, informasiya müharibəsində ən azından dövlətimizə bir xeyir versin. Yəni ki, bu məsələdə bilirsiniz ki, yəni, Ermənistan bizim çox böyük düşmənimizdir. Onlar özləri də yəni ki, informasiya müharibəsi aparırlar. Həm xarici mətbuatda biz bunu tez-tez görürük. Adi ilə Azərbaycanla bağlı nəsə bir neqativ bir xəbər olur. Məsəl üçün, indi bəzi saytlar bunu tutaq ki, adi bir IP reyting yığmaq xatirinə yayımlayır. Amma baxırıq ki, məsələn, bir gün sonra bu dünyanın ən nüfuzlu tutaq ki, agentliklərində, xəbər saytlarında, düşmən mətbuatında yayımlanır. Bu deməkdir ki, biz hər birimiz diqqətli olmalıyıq. Biz düşünməli deyilik ki, məsələn, biz bu xəbəri qoyduq, hansısa bir tutaq ki, reyting gəldi, IP gəldi. Məsələn, bu günlərdə bir hadisə baş vermişdir. Bir idman şərhçisi efirdə məlumatımız var. Yəni ki, irqçiliklə bağlı bir fikir söyləmişdir. Və bu dünəmə baxıram, dünyanın ən nüfuzlu agentlikləri bunu xəbər kimi veriblər artıq. Biz əslində düşünürük ki, bu adi bir xəbərdir, bunu paylaşırıq, tutaq ki, xəbər saytına söhbət gedir. Amma bu həmin dəqiqə yəni, düşmən o qədər yəni ki, diqqətlidir ki, o qədər diqqətlə izləyir ki, incəlir ki, Azərbaycan mediasını, həmin xəbəri tutaq ki, ölkəmiz əleyhinə, dövlətimiz əleyhinə xarici mediaya yayır. Bu baxımdan da biz informasiya müharibəsini təbii ki, yəni, çalışmalıyıq ki, bu tip xəbərlər, bu tip məlumatlar, Azərbaycan həqiqətləri, dövlətçiliyimizlə bağlı məlumatlar ön plana çıxsın. Amma reallıq ondan ibarətdir ki, bu dəqiqə yəni o tip xəbərlərə maraq biraz azdır. Yəni biz bunu indi qeyd eləməliyik istənilən halda. Çünki biraz cəmiyyətimizdə olan bayaq ki, sonra qalmaq istəyirəm. Sosial şəbəkələrin inkişafı, sosial şəbəkələrin o qədər yəni ki, aktual olub ki, artıq insanlar yəni ki, daha çox bayağı xəbərlərə, daha çox show, reyting, bir növ artıq siyasi mənada tutaq şansı bir yalan məlumatlara inanırlar. Yəni bizim də yəni biz peşəkar jurnalist olaraq, bir xəbər saytları olaraq əsas missiyamız odur ki, informasiya müharibəsində biz çalışaq ki, həm düşmən mediasını üstələyək, həm xarici mediaya biz çıxışlar edək. Biz bu yaxınlarda Fərid Şahbazlı da bildik ki, Montenegro'da idik. Yəni orada indi yəqin ki, bəhs eləyəcək İslahatçı Gənclər İctimai Birliyinin bir layihəsi vardı. Biz orada elə görüşlərimiz çərçivəsində Montenegro mətbuatıyla da, yəni ki, mediasıyla da çox sıx əməkdaşlıq qurduq. Onların televiziyasında biz qonaq olduq və orada Azərbaycan həqiqətləri ilə bağlı fikirləri bildirdi. İndi bəzi halda yəni ölkəmizi tanıyırlar, bəli, yəni ki, çox böyük, yəni inkişafdan bəhs edirlər, amma biraz incəliklər baxımından da Azərbaycan
danılın, bunu dilə gətirməsi çox önəmlidir. Bu baxımdan da biz çalışdıq ki, həm təkcə Azərbaycan mətbuatında deyil, bundan sonra Montenegro olsun, qardaş Türkiyə olsun, Gürcüstan mətbuatı olsun, Ukrayna, Avropa mətbuatında Azərbaycan həqiqətləri bağlı məsələləri ön plana çıxardıq. Əslində informasiya müharibəsi budur. Yəni biz öz işimizi düzgün qursaq, öz təbliğatımızı düzgün aparsaq, əmin olun ki, biz qalib gələcəyik. Çox doğru dediniz. Buyurun, fikir. Mən çox önəmli bir suala toxundunuz Ramiz bəy. Onunla bağlı istəyirəm fikirlərimi bildirim. Hacı bəy də qeyd elədi. Ümumiyyətlə bu gün media qurumlarının üzərinə xüsusi bir məsuliyyət və vəzifə düşür. Yəni bu dediyiniz kimi bu çox sürətlə davam edən informasiya müharibəsi şəraitində bizim media qurumları da işlərini yalnız xəbər istehsal edib daxili auditoriyaya çatdırmaqla bitmiş hesab etməməlidirlər. Hər bir media qurumu ən azı xaricdə bir neçə tərəfdaşı olmalıdır. Çünki bizim ölkəmizlə bağlı yaranan hər hansı bir anlaşılmaz olanda və ya təbliğ etməyə ehtiyac olan hər hansı bir mövzu olanda biz əməkdaşlıq qurduğumuz, tərəfdaşlıq etdiyimiz media qurumlarla bunu çatdırmalıyıq. Yəni ona görə də bizim media qurumları bu məsələyə xüsusi diqqət yetirməlidir. Bizim mətbuatda çatışmayan cəhətlərdən biri xarici dil bilgisi yüksək olan jurnalistlərin sayının çox az olmasıdır. Fərid bəy, İslahçı Gənclər Təşkilatının sədrisiniz. Sizin fikrinizcə müasir Azərbaycan gəncləri islahatlara nə qədər hazırdır? Təşəkkür edirəm Ramiz bəy. Ümumiyyətlə bilirsiniz ki, Azərbaycanda əsası ulu öndər tərəfindən qoyulan çox uğurlu dövlət gənclər siyasəti həyata keçirilir. Bu siyasət də bu gün həm cənab prezident tərəfindən, həm də ölkəmizin birinci vitse prezidenti Mehriban xanım Əliyeva tərəfindən çox uğurla davam elətdirilir. Bu gün Azərbaycanda aparılan dövlət gənclər siyasətinin mahiyyətində Azərbaycan gənclərinin milli mənəvi dəyərlərini qorumaqla dünyada gedən rəqabət prosesinə tab gətirəcək qədər hazırlıqlı, intellektual bir gənclik ordusu kimi yetişdirmək istəyi dayanır və biz bunu hər ötən gün bu siyasətin öz məntiqi nəticəsinə gəldiyini görürük. Bugün Azərbaycan gəncləri Azərbaycanda hakimiyyətin bütün qollarında təmsil olunurlar. Həm qanunverici hakimiyyətdə, həm icra, həm bələdiyyələrdə, həm də məhkəmə hakimiyyətdə bizim gənclərə xüsusi üstünlük verilir. Bunun bir səbəbi var. Bunun səbəbi Azərbaycan dövlətinin, Azərbaycan gənclərinin ölkənin idarəçiliyində yaxından iştirakına olan yüksək marağından irəli gəlir. Təbii ki, dövlətin yaratdığı bu şərait, gənclərin özünü realizə etməsi üçün verilən imkanlar Azərbaycan gənclərinin də üzərinə böyük bir məsuliyyət qoyur. Yəni biz də dövlətimizin bu etimadına layiq olmağa və bu yaradılan şəraitdən istifadə edərək həm şəxsi inkişafımıza, həm də ölkəmizin milli maraqlarının təbliği işinə çalışmalıyıq. Bəli, bugün Azərbaycan gəncləri ölkədə gedən islahatlar prosesinin, geniş miqyaslı islahatlar prosesinin ən aktiv və mobil hissəsidir deyə bilərik. Çünki bugün Azərbaycan gənclərinin səsini biz dünyanın nüfuzlu elm olimpiadalarından eşidirik, dünyanın nüfuzlu musiqi yarışmalarından, idman meydanlarından, yəni dünyada Azərbaycan gəncləri Azərbaycanın təbliği və Azərbaycanın nüfuzunun yüksəldilməsi üçün əlindən gələni eləyir və bu gün də biz dövlət siyasətində də cənab prezidentin də birinci vitse prezidentin də siyasətində gənclərə olan yüksək diqqətin şahidi oluruq. Bu gün dövlətin çox mühüm strukturlarına gənc kadrların təyin olunması, müxtəlif sahələrdə gənclərin önə çəkilməsi şübhəsiz ki, ölkədə aparılan islahatlarda gənclərə verilən yüksək diqqətin və qayğının göstəricisidir. Gənclər də bu göstərilən yüksək etimadı və qayğını dərindən anlayırlar, dərk edirlər və bütün fəaliyyətləri boyu həm özlərini inkişaf etdirməklə məşğuldurlar, özləri öz sahələrində ölkə üçün layiqli kadr olmağa çalışırlar, həm də eyni zamanda olduqları bütün platformalarda Azərbaycanın milli maraqlarını qorumağa çalışırlar. Biz də Silahçı Gənclər İctimai Birliyi olaraq çalışırıq ki, ölkədə aparılan bu dövlət gənclər siyasətinə dəstək verək, yəni bu töhfə verək az da olsa, həm ölkə daxilində həyata keçirdiyimiz layihələrlə, həm Azərbaycanın milli maraqlarının təbliği ilə bağlı müxtəlif ölkələrdə həyata keçirdiyimiz layihələrlə çalışırıq ki, ölkəmizin təbliği işində bizim də bir gənclər olaraq az da olsa bizim də töhfəmiz olsun. Çox sağ olun. Bəli, sizin fəaliyyətinizi də izləyirik. Hacı bəyin qeyd etdiyi kimi bu yaxınlarda Montenegro'da sizin gözəl səfəriniz oldu birlikdə. Təqdirə layiq hadisə idi. Hacı bəy müəllim, deməli, internet medianın və sosial şəbəkələrin bu qədər inkişaf eləməsi, eyni zamanda ondan qeyri-peşəkarcasına istifadə olunması virtual terrorun yaranmasına gətirib çıxardarmı? Yəni ki, mən yenə qayıtmaq istəyirəm əvvəlki suala. Həqiqətən də siz çox düzgün vurğulayırsınız. Virtual terror ümumiyyətlə insanlara tutaq ki, hate space deyirlər də buna. Yəni ki, hansısa bir fikrinə görə nifrətə səbəb olma. Bu ilə bağlı biz görürük ki, xüsusən son illər hansısa bir tutaq ki, məmur olsun, millət vəkili olsun, dövlət nümayəndəsi olsun, hansısa bir fikir bildirir və bu fikri tutaq ki, təhrif olunmuş bu formada deyim və yaxud da o tutaq ki, fikir olur məsəl üçün də bir 4A4 uzunluğunda bir açıqlama olur məsələn, amma o orada səslənən bir fikir yalnız, tutaq ki, günün statusunu biz son zamanlar görürük, xüsusən də bu virtual terror deyirsiniz, yəni bu tutaq ki, radikal müxalifətini xidmət edən səhifələrdə biz görürük ki, o müsahibədən yalnız bir cümləni çıxardırlar başlığa və
içəriyini paylaşmadan onu verirlər. İnsanlar deyən edirəm ki, artıq xəbəri dəqiqləşdirmədən, araşdırmadan, oxumadan onu məsəl üçün həmin o bir cümlə ətrafında öz fikirlərini bildirirlər və həmin adama virtual terrora məruz qoyurlar. Bu reallıqdır. Yəni ki, çox təəssüf ki, bizim yəni, sosial şəbəkə istifadəçilərimiz də, biz trollar deyilir son vaxtlar, çox yayılıb, yəni bilirsiniz ki, yəni, bu trollar da çox təəssüf ki, insanları istiqamətləndirən qüvvəyə çevrilir artıq. Məsələn, son əvvəllər tutaq ki, 3 il öncə, 5 il öncə hansısa bir xəbər saytının mı deyim, hansısa bir səhifənin yazdığı məsəl üçün bir tutaq ki, status olsun, xəbər olsun, onun ətrafında müzakirə gedirsə, artıq bu dəqiqə tutaq ki, hansısa bir trolların orada həmin adam haqqında yazdığı ilk şərh, məsələn, artıq ön plana çıxardı. Bu sosial Facebookun tutaq xüsusən bir alqoritmi var bu ilə bağlı ki, ən çox like-ya toplayan şərh ön plana çıxır, özünüz görürsünüz məsəl üçün. Evet. O ilə bağlı da insanlar da artıq çox təəssüf ki, mən dəfələrlə şahid olmuşam ki, xəbərdən çox açır o şərhlərə baxır və artıq ilk şərh nədirsə, İlk şəhər nə ilə bağlıdırsa və həmin adama qarşı tutaq ki, virtual terrora məruz qoyursa, adam birini artıq özü daxili kompleks olur. Fikirləşir ki, mən bunu tutaq ki, müdafiə eləsəm, hamı gələcək mənim üstümə. Biz də bunu dəfələrlə şahid olmuşuq. Yəni ki, dövlətçiliyi müdafiə edən gənclər olsun, hər zaman bizə şikayətlənirlər ki, tutaq ki, biz hansısa bir səhifədə, tutaq ki, radikal məlumatlar yayan, tutaq ki, səhifədə müdafiə etmək istəyəndə, yəni bizim yəni ki, adi bir fikrimizi bildiririk biz. Orada bizə qarşı məsəl üçün bizim yaxın qohumlarımız təhqir olunur, bizim yəni özümüz təhqir olunuruq. Bu baxımdan da insanlarda artıq bir daxili senzura formalaşır ki, məsəl üçün də yazıblarsa, qoy hamı söylərsə, mən də qarışmayım. Mən də özümü kənar saxlayım. Amma belə olmaz. Yəni ki, istənilən halda biz öz mövqeyimizi, gənclər cəmiyyətin lokomotividir, gənclər aparıcı qüvvədir. Biz öz mövqeyimizi mütləq ortaya qoymalıyıq. Amma çox təəssüf ki, dediyim kimi o troll kütlə şəkildə artıq yayılıb. İnsanlar, yəni ki, xüsusən də biz görürük ki, hansısa bir müxalif liderin səhifəsinə baxıram və yaxud da müxalif səhifələrə baxıram. Orada yəni ki, heç kim yəni ki, əks fikir söyləyə bilməz. Əks fikir söyləyən on minlərlə insan blok siyasətindədir. Hücuma məruz qalmaqla yanaşı, həmin dəqiqə həmin o şəxs onu bloka atır. Yəni bu adamlar əgər hakimiyyətə iddialıdırlarsa, bu adamlar həqiqətən də öz düşüncələrini demokratik bir cəmiyyət qurmaq istəyirlərsə, adi bir Facebook səhifələrində, yəni ki, adi tutaq 100 minli, 150 minli səhifədə bunlar o rejimi qura bilmirlər. Yəni bu baxımdan mən düşünürəm ki, ümumiyyətlə yəni ki, istənilən halda yəni dövlətimizi müdafiə edən gənclərimiz olsun, sosial şəbəkə aktivistləri olsun, fəallar olsun, biraz bu məsələdə diqqətli olmalılar. Öz fikirlərini bildirmədən çəkinməli deyillər istənilən halda. Çünki yəni reallıq ondan ibarət ki, bu gün həqiqətən də sualda çox düzgün həqiqət var ki, virtual terror var və virtual terror kimə qarşıdır? Dövlətsizliyi müdafiə edən insanlara qarşıdır. Reallıq bundan ibarətdir və bu istiqamətdə də yəni ki, hər bir gəncimiz, ümumiyyətlə biz də yəni bu cür verilişlərlə, bu cür televiziya kanalları ilə, sosial şəbəkə səhifələri, xəbər saytları vasitəsilə çalışmalıyıq ki, o insanlara biz dəstək olaq. Çünki onlar özləri də görəndə ki, məsəl üçün mən hansısa bir xəbərə, hansısa bir tutaq ki, paylaşıma bir şərh yazıram və mənə qarşı hücumlar olur. Bu baxımdan da həqiqətən də virtual terrora məruz qalmamaq üçün bu kimi istiqamətlərdə gənclərimiz diqqətli olsa məncə çox önəmli olar. Bəli, çox sağ olun. Fərid bəy, siz dünyanın bir çox ölkələrində və xüsusən də qardaş ölkədə, Türkiyədə Xocalı ilə bağlı, isə Qarabağ həqiqətləri ilə bağlı geniş tədbirlər həyata keçirirsiniz. Bir sual vermək istəyirəm. Heydariyyə Fondunun vitse-prezidenti Leylə xanım Əliyevanın təşəbbüsü ilə Xocalı Ədalət Kampaniyası təşkil olundu və bu kampaniyada siz də iştirak elədiniz. Təşəkkür edirəm. Həqiqətən də çox doğru qeyd elədiniz. Leyla xanım Əliyevanın təşəbbüsü ilə Xocalı Ədalət beynəlxalq kampaniyasının həyata keçirilməsi, Xocalı soyqırımına dünyada hüquqi və siyasi qiymətin verilməsi yolunda çox mühüm bir töhfə oldu. Məhz bu kampaniyanın başladılmasından sonra dünyanın müxtəlif ölkələrində, Latin Amerikası ölkələrindən, Amerika Birləşmiş Ştatlarının müxtəlif ştatlarına qədər bir çox ölkələrdə Xocalı soyqırımı orada baş verən dəhşətlər bir soyqırım kimi qəbul olundu. Yəni Leyla xanımın başladığı bu təşəbbüs bütün dünya azərbaycanlılarını əhatə edərək, bütün dünya azərbaycanlıları üçün Xocalının tanıdılması istiqamətində daha mühüm, daha prinsipial və daha ciddi bir fəaliyyətə başlaması üçün bir mesaj oldu. Biz də Silahsız Gənclər İctimai Birliyi olaraq bu kampaniyaya qoşularaq artıq 2012-ci ildən etibarən qardaş ölkə Türkiyədə, oranın müxtəlif universitetlərində, bələdiyyələrində Xocalı soyqırımının dəhşətlərini, orada baş verən hadisələrin miqyasını çatdırmaq üçün çoxsaylı tədbirlər həyata keçirib. Bu tədbirlərə həm Türkiyə ictimaiyyəti, Türkiyənin yüksək vəzifələrində
vəzifəli dövlət rəsmiləri, Türkiyənin nüfuzlu media qurumları, eyni zamanda Türkiyə ictimaiyyətində nüfuz sahibi olan şəxslər qatılırlar. Məqsədimiz bu həqiqətləri yalnız Türkiyəyə deyil, Türkiyə vasitəsilə orada təhsil alan çoxsaylı xarici tələbə ordusuna çatdırmaq, eyni zamanda Türkiyədə akrediti olan 400-dən artıq xarici ölkənin media nümayəndələrinə çatdırmaqdır və biz həyata keçirdiyimiz bütün tədbirlərdə dediyim kimi yalnız türk qardaşlarımızı deyil, eyni zamanda Türkiyədəki xarici tələbələri, Türkiyədə akreditdə olan xarici jurnalistləri dəvət edirik. Məqsədimiz Xocalıda ermənilər tərəfindən törədilən dəhşətli soyqırımın nəticələrini dünya ictimaiyyətinə çatdırmaqdır. Çünki Xocalıda baş verənlər siz özünüz bilirsiniz ki, bir insanlıq cinayətidir və biz burada daha çox bir insan faktorunu önə çıxararaq bütün dünyanı, xüsusən də bizə demokratiyadan, insan haqlarından dərs keçməyə çalışan dünya ictimaiyyətini burada baş verənlərə səssiz qalmamağa dəvət edirik və siz qeyd etdiyiniz kimi bu kampaniyanın Xocalı soyqırımına dünyada siyasi və hüquqi qiymət verilməsi istiqamətində çox mühüm əhəmiyyəti oldu. Məhz bu kampaniyadan sonra dünyanın nüfuzlu media qurumları, dünyanın nüfuzlu təşkilatları və hətta bayaq qeyd etdiyim kimi dünyanın müxtəlif ölkələri Xocalıda baş verənləri bir soyqırım kimi qəbul eləyib Xocalıya bir hüquqi qiymət verdilər. Hesab edirəm ki, bu kampaniya bundan sonra da artan xətlə davam edəcək və bu kampaniya Azərbaycan həqiqətlərinin, Xocalı soyqırımının dünyada tanıdılması işində dünya azərbaycanlıları üçün bir yol xəritəsi rolunu oynaya bilər. Bir sual da verim ki, Xocalı soyqırımının tanıdılması ilə bağlı, ümumiyyətlə dünyaya bu soyqırımı çatdırması ilə bağlı işlər görüldüyü bir zaman radikal müxabirəti təmsil edən şəxslər bu kampaniyadan kənarda qaldılar. Bəli. Və niyə Xocalı ədalət kampaniyasının iştirakçısı olub onlar da bu kampaniyaya dəstək vermədilər? Sizin fikrinizdə? Mən bu suala cavab verərkən istəyirəm sizin biraz əvvəlki suala qayıdım. Bugün mən açıq demək istəyirəm ki, Azərbaycanda müxalifət adı ilə müəyyən fəaliyyətlə məşğul olan radikal qrupların bəlkə də bu illər ərzində ən böyük belə deyək, dırnaq arasında qazancı, ən böyük uğuru onların bir qrup, çox təəssüf ki, bir qrup gəncdənmi, bir qrup insandan siyasi kamikadze hazırlaya bilməsi olub. Bayaq siz dediniz, yəni məhz bu siyasi kamikadzelər vasitəsilə insanlara qarşı informasiya terroru, virtual terror həyata keçirilir. Biz təəssüf ki, bu adamların dilindən Azərbaycan üçün əlamətdar günlərdə, Azərbaycan üçün tarixi günlərdə, faciəvi günlərdə hər hansı bir təbliğatın şahidi olmamışıq. Siz qeyd etdiyiniz kimi çox nadir hallarda, yalnız ictimai qınaq olanda sadəcə o, necə deyirlər, plan doldurmaq xətrinə müəyyən qrup adamlar toplaşaraq güya Dağlıq Qarabağ həqiqətlərini təbliğ etmək üçün o da Azərbaycan ictimaiyyətinə sərt təpkilər gələndən sonra müəyyən tədbirlər həyata keçirilir. Ancaq bunlar heç bir zaman öz təşəbbüsləri ilə Dağlıq Qarabağ münaqişəsi ilə bağlı, Xocalı soyqırımının tanınması ilə bağlı heç bir addımlar atmayıblar. Bugün dəfələrlə övünürlər, bəyan edirlər ki, biz Avropa institutlarında, Avropanın siyasi mərkəzlərində bizi qəbul edirlər, biz onlarla əməkdaşlıq edirik, bunu dəfələrlə bildirirlər. Amma biz onların heç birinin bu Avropanın siyasi institutlarının rəhbərlərinə, Avropanın siyasi mərkəzlərinin rəhbərlərinə Azərbaycan həqiqətlərini, Dağlıq Qarabağ münaqişəsi ilə bağlı gerçəkləri, Ermənistanın təcavüzkar siyasətini ifşa edən məlumatları yaydığını görməmişik. Mən xüsusən qeyd etmək istəyirəm, biz də ardıcıl olaraq ATƏT-in tədbirlərində iştirak edirik. Mən burdan ad çəkmək istəmirəm, amma onu orada tədbirdə iştirak edənlər yaxşı bilir ki, bir neçə dəfə orada biz bu müxalifəti, radikal müxalifəti, xaricdə yaşayan müxalifəti təmsil edən müəyyən şəxslərə dedik ki, siz burada tribuna var, siz də burada səsləndirin. Burada Ermənistan da yox, artsaq qondarma bir respublika adından çıxışlar olur. Siz də buna etiraz edin. Bu bir reallıqdır. Bunu şəxsən mən ona dəfələrlə demişəm həmin adamlara, amma onlar bundan imtina ediblər. Deyiblər siz bəli, siz doğru deyirsiniz, amma biz bunu ermənilərə qarşı çıxışlar burada eləyə bilmərik. O səbəbləri gördük ki, onların əməkdaşlıq elədikləri fondlar mı deyim, əməkdaşlıq elədiyi siyasi qruplar mı deyim, yəqin ki, onları dəstəkləyənlər arasında erməni qruplar var, erməni lobbisinin təmsilçiləri var o maliyyələşdirilən fondlarda. Görünür ki, onlar düşünürlər ki, Ermənistan əleyhinə hər hansı bir açıqlama, hər hansı bir çağırış olarsa, onların mövcudluğunu saxladıqları o maliyyələr kəsilə bilər və ona görə də bundan çəkdilər. Başqa səbəb nə ola bilər, mən bilmirəm. Yəni, belə çıxır ki, onlar ya azərbaycanlı deyirlər, ya da dediyim kimi, xarici fondların onların qarşısına qoyduğu öhdəlikləri həyata keçirirlər. Təsir altındadırlar. Bu mənada, yəni biz bunların hamısına canlı şahid olmuşuq. Bir var ki, bunları ümumi söz kimi deyək, bir var ki, öz təcrübəmizdə biz bunu görmüşük. Ona görə də çox təəssüf edirəm ki, bugün xüsusən də xaricdəki bu şəxslər dövlət hakimiyyətə müxalifətçiliklə dövlətə müxalifətçiliyi səhv salırlar. Bugün Azərbaycan hakimiyyəti çox ciddi, monolit bir hakimiyyətdir. Xaricdə oturan və mövcudluğu yalnız internet üzərində mövcud olan şəxslərin fəaliyyətindən çəkinmir və çəkinə də bilməz. Heç onların fəaliyyəti Azərbaycan hakimiyyəti üçün heç bir təhlükə törətmir. Amma biz ona təəssüfləndik.
təəssüflənirik ki, Azərbaycan dövləti ona təəssüflənir ki, bu şəxslər öz fəaliyyətini hakimiyyətə qarşı deyil, Azərbaycan dövlətinə qarşı, Azərbaycan dövlətinin milli maraqlarına qarşı, onun dayaqlarına qarşı yönəldiblər və hər fürsətdə hakimiyyəti qaralamaq adına, hakimiyyəti qaralamaq üçün hər kəslə, şeytanla belə əməkdaşlığa hazırdılar. Mən çox təəssüflənirəm, amma bu reallıqdır, bunu demək lazımdır və bu son vaxtlar bu baş verən hadisələrin artan bu Azərbaycana qarşı bu virtual terrorun artan xəttlə inkişafı da hesab edirəm ki, yenə də gözlənilən hər hansı bir planın tərkib hissəsidir. Doğrudur. Mən sualım hər kəsə olacaq. Bəli. Xaricdə oturub eyni zamanda o xaricdə oturanlar belə deyək ki, burada fəaliyyət göstərən, Azərbaycanda fəaliyyət göstərən siyasi partiyaların siyasi mühacir biznesinin qurbanlarıdır. Və o şəxslər orada oturub Azərbaycana və Azərbaycan dövlətinə qarşı qarayaxma və təhqir dolu bəyanatlarla çıxışlar edirlər. Sizcə qarayaxma kampaniyasının aparılması və söyüş, təhqir üslubundan istifadə olunması yəni nə verir bizim ölkəmizə, xalqımıza nə verir? Yəni mən ümumiyyətlə deyə bilərəm ki, bu təkcə siyasi tarif deyil də, söyüş söyən insan özünü hörmət eləməyən insandır. İstənilən bir mülkdən söhbət gedir. Yəni ki, əgər söyüş həm də acizliyin göstəricisidir. Yəni bu baxımdan da mən düşünürəm ki, ümumiyyətlə sosial şəbəkələrdə olsun, xəbər saytları olsun, xaricdən paylaşan tutaq ki, agentliklər olsun, bunlarda ümumiyyətlə təhqir olsun, şər böhtan olsun, bu ümumiyyətlə yol verilməzdir. Və çox təəssüf ki, siz düzgün qeyd edirsiniz ki, insanlar xüsusən də yəni xaricdə məskunlaşan, xaricdə sığınan bizim görürük ki, gənclər olsun, digər şəxslər olsun, ilk ritorik olaraq söyüşdən istifadə edirlər və söyüşdən də istifadə eləyə düşünürlər ki, məsələn, hansısa bir adi bir məsəl üçün də bu reallıqdan ibarətdir ki, bizim cəmiyyətimiz məsələn, biz hansısa bir elmi bir tutaq ki, xəbər də yayımlayanda və yaxud da hansısa bir tutaq ki, açıq saçılı olanda maraq var ki, məsələn, ikincilərə. Bu baxımdan da bunlar düşünürlər ki, tutaq ki, hansısa bir söyüşdü bir YouTube-a tutaq ki, başlıq qoyanda, təhqirli qoyanda buna çox baxış olur. Bu da realdır ki, bəli, çox baxış olur. Amma insan özü özünə yəni, hörmət eləməyən göstəricidir ki, sən bu yolla mübarizə aparsan, əmin ol ki, yəni, hər bir insan söyüşdən istifadə edə bilər, təhqirdən istifadə edə bilər. Amma reallıq ondan ibarətdir ki, və onlar xarici yaşayanlar özlərini cəzasızlıq yəni ki, mühitində hiss edirlər. Düşünürlər ki, mən istənilən adamı təhqir edə bilərəm, söyə bilərəm, amma heç bunun heç bir cəzası yoxdur. Heç kim mənə heç bir şey deyə bilməz. Ən yaxşı halda tutaq ki, şərhlərdə bildirə bilərlər. Və bu da istənilən halda təbii ki, yəni ki, bir növ Azərbaycan siyasətinə olsun, gənclər sektoruna olsun, ümumiyyətlə bütün cəmiyyətə çox mənfi bir yəni imic yaradır. Çox mənfi bir əlini gətirir. Yə, bu söyüş və hətta belə deyə də bu gün biz görürük heç bir siyasi savadı olmayan danışıq qabiliyyəti olmayan insanlar belə, mən baxıram bəzən onların yayımlarına, yalnız tutaq ki, hansısa bir məmurun adını tutaraq və yaxud hansısa bir millət vəkilinin adını tutaraq, ancaq onları təhqir eləməklə, söyməklə bir növ özlərinə izləyicilər toplayırlar, bir növ özlərini bir kütləvi bir xalq qəhrəmanı kimi göstərmək istəyirlər. Amma onların adi bir polemikaya çıxanda və yaxud onları bir debata çağıranda tutaq ki, onlar heç biri gəlmirlər, hamısı qaçırlar. Çünki bilirlər ki, bunların siyasi savadları yoxdur. Bunların yəni ki, yalnız bacardığı iş söyüş söyməkdir, təhqir etməkdir. Hətta bir-birləri arasında söyüş. Hətta çox gözəl bir nüans toxundunuz. Hətta öz bir-birləri arasında biz görürük tutaq ki, özləri deyirlər ki, biz bir cəbhəyik, biz bir qüvvəyik, amma adi bir tutaq ki, hansısa bir qrant söhbəti oldu, bu yaxınlarda olmuşdu. Bir tutaq ki, qrant məsələsi ortaya çıxır, bir pul məsələsi ortaya çıxanda, bu deməkdir ki, bunların dini imanı puldur. Yəni bunları başqa heç bir şey maraqlandırmır. Fərid bəyin bayaq dediyi o çox maraqlı bir nüansdır və həqiqətən də yəni ki, bunu cəmiyyətimiz bilməlidir ki, adi gəlirlər tutaq ki, toplantılara, orada deyirlər ki, biz arsaqla bağlı, yəni qondarma respublika ilə bağlı, qara Ermənistanla bağlı heç bir fikir bildirə bilmərik. Niyə bildirə bilməzsiniz? Yəni siz gəlmisiniz əgər bura, əgər həqiqətən də siz Azərbaycanda tutaq ki, nələrsə dəyişmək istəyirsinizsə, hansısa bir özünüzü bir siyasi qüvvə hesab edirsinizsə, ən azından bu Dağlıq Qarabağda məsələsi eləmək məsələdir ki, burada iqtidar müxalifət söhbəti yoxdur. Bu Azərbaycan xalqının ən yaralı bir nöqtəsidir, milli məsələdir və siz ən azından ortaya bir mövqe qoyun. Amma mövqe qoymurlar. Çünki bunların qrant ayırdığı insanlar, yəni ki, hansısa o qüvvələr olsun, yəni bunlar hamısı, yəni ki, eyni bir nöqtəyə vururlar ki, siz yalnız bu istiqamətdə ixtisaslaşmalısınız. Yəni siz tutaq ki, Qarabağla məsələ toxuna bilməzsiniz. Siz tutaq ki, 2 milyona yaxın qaçqınlı o məsələyə toxuna bilməzsiniz. Siz yalnız tutaq ki, sosial şəbəkə səhifə yaradaraq Azərbaycan dövlətinə qarşı, dövlətçiliyə qarşı mübarizə aparmalısınız. Çünki istiqamət odur. Bir növ pul qarşılığında tərxəli eləyirlər. Tamamilə doğrudur. Həqiqətən mən bu fikrinə razıyam və
Yəni deyirəm, bu adamların niyyətini ortaya çıxanda, bu adamların yəni ki, məqsədi ortaya çıxanda biz görürük ki, bəzi sosial şəbəkə istifadəçiləri olsun, xalqımızın bəzi nümayəndələri olsun, bunların arxasını deyirlər. Mən çox buna çox təəssüflənirəm, çox üzülürəm. Yəni elə insanlar var ki, məsələn, məsələnin mahiyyətini bilmir, məsələnin tutaq ki, incəliklərini bilmədən bu adamlara tutaq ki, dəstək olur, bu adamların yayınlarını paylaşır, bu adamlarla həmfikirdir. Amma o adamların öz daxili savaşlarına baxanda, öz daxili davalarına baxanda görürsən ki, bunlar çox cılız adamlardır. Çox az adamlardır. Yəni 5-10 nəfərdən ibarət olan qrupdur. Bəli, bəli, həqiqətən də. Və bu baxımdan da, yəni ki, mən sizin suala qayıtmaq istəyirəm ki, xaricdə oturub, yəni söyüş ritorikasından istifadə edən insanlar heç bir şeyə nail ola bilməzlər. Çünki əgər belə olsaydı, məsəl üçün, çoxdan yəni dünyanın heç bir yerində yəni söyüşlə hakimiyyət dəyişmək, iqtidara gəlmək belə bir ənənə yoxdur və bir misal da mən çəkmək istəyirəm. Çox vaxt yəni buna bəzi yəni sosial şəbəkə istifadəçiləri narahat yanaşırlar ki, məsəl üçün də bunlar bəlkə ola bilər ki, özləri YouTube kanalı açırlar, özləri Facebook səhifəsi açıb fəaliyyət göstərirlər, amma əslində bu belə deyil. Yəni ki, mən bir araşdırma apardım bu ilə bağlı və deyə bilərəm ki, bu təkcə Azərbaycanla bağlı olan məsələ deyil. Bu, ümumiyyətlə, qərb güclərinin, Avropanın, Amerikanın bir növ yəni ki, müstəqil xarici siyasət yürüdən ölkələrə qarşı apardığı bir siyasətdir. Hətta qardaş Türkiyəmizdə belə məsəl üçün də biz görürük ki, son illərdə YouTube kanalları açılır, Facebook səhifələri açılır və onların da əsas məqsədi məhz Türkiyə dövlətinə qarşı mübarizə aparmaqla ibarətdir və o saytlar, səhifələr çox qısa zaman ərzində çox böyük bir geniş kütləyə çıxa bilirlər. Bunun da səbəbləri var ki, məsələn, onların maddi texniki bazaları olsun, ümumiyyətlə müxbir qüvvəsi olsun, işçi qüvvəsi olsun, həqiqətən çox güclüdür. Və bu baxımdan da o saytların olsun, səhifələrin olsun, elə Azərbaycanda olduğu kimi də əsas məqsədi məhz dövlətə, dövlətçiliyə qarşı mübarizə aparmaq və onun tutan, bəli, təxribat fəaliyyətinə məşğul olmaqdır və insanlarımız çox diqqətli olmalıdır məsələlərdə. Düşünməli deyirlər ki, tutaq ki, sənin düşündüyünü deyən insan mütləq qəhrəman insandır. Əslində o insanın məqsədi yalnız və yalnız öz şəxsi maraqlarıdır, şəxsi ambisiyasıdır, aldığı pul və qrantdır. Hacı bəy çox önəmli məqamlara toxundu. O, həqiqətən də o Azərbaycana qarşı xarici ölkələrdən bu virtual terror siyasəti həyata keçirən şəxslərin birinci mən kimliklərinə, onların tərcümə halına baxmaq istəyirəm. Bunların arasında demək olar ki, bəlkə də kiçik istisnalar ola bilər. Heç birinin bəlkə də heç ali təhsili yoxdur. Ümumiyyətlə bunların o səsləndirdikləri ittihamlarla bağlı, səsləndirdikləri o faciəvi təqdim etdikləri vəziyyətlə bağlı heç çıxış yolları təqdim edə bilmirlər. Yəni bunların çıxışlarını müşahidə edəcək hər hansı bir akademik yanaşmaya, hər hansı bir real bir çıxış yoluna rast gəlmək mümkün deyil. Yalnız söyüş və təhqir üzərində qurulan populist çıxışlar, yalnız ara və küçə söhbətləri. Mən hətta bunların oradakı öz aralarında olan söhbətlərə baxıram. O təndir başındakı o qadınların söhbətlərindən o tərəfə keçmir. Bu bir reallıqdır. Yəni burada bir-biri ilə çox belə çox açığı deyim ki, yəni biabırçı bir vəziyyətdir ki, mən utanıram ki, müxalifət adı altında Azərbaycan kimi güclü, Azərbaycan kimi insan potensialı yüksək, Azərbaycan kimi insanların təhsilin dərəcəsinin yüksək olduğu ölkədə bu adamlar müxalifət kimi təqdim olunur. Mən çox təəssüf edirəm. Yəni bu adamların yenə deyirəm, Azərbaycan naminə hansı fəaliyyətləri var ki, yəni bu adamlar mən bir çoxu ümumiyyətlə Azərbaycanda olmayıb, xarici ölkələrdə yaşayıblar, Azərbaycan ordusunda heç xidmət eləməyiblər, Azərbaycan dövlətinə bəlkə heç vergi verməyiblər, heç bir Azərbaycan dövlətinin müstəqil Azərbaycanın qurulmasında və inkişafında heç bir rolları olmayıb və bu gün də başqa ölkələrin vətəndaşıdırlar. Hansı mənəvi və hüquqi haqla Azərbaycanda baş verən hadisələri qiymətləndirməyə, ona rəy verməyə hazırlaşırlar. Yəni bu adamlar yenə deyirəm, sən əgər Azərbaycan naminə heç bir addım atmamısansa, sənin heç bir mənəvi və bu gün də başqa ölkənin vətəndaşısansa, sənin Azərbaycan haqqında danışmağa heç bir haqqın yoxdur. Yəni yenə deyirəm, bu ancaq boş təhqir, heç bir belə deyək də mahiyyətində ciddi təkliflər, problemdən çıxış yolları olmayan populist çıxışlardır. Yəni bu gün onlara replik olaraq, ani olaraq sual versək ki, yəni bax bu dediyim vəsəllərdən çıxış yolu nədir? Hər hansı bir təkliflə çıxış edə bilməzlər. Yalnız və yalnız söyüş, yalnız bu adamlar hakimiyyətdən getməli kimi ritorik mənası çıxışlar. Yəni ona görə də və mən hesab eləmirəm ki, açığı hesab eləmirəm ki, onların bu yanaşmalarına, bu çıxışlarına çox sayda insanlar inanırlar. Bəli, baxış sayı yüksək ola bilər. Bu sadəcə internet informasiya texnologiyasının verdiyi bir imkandır. Hacı bəy də qeyd elədiyi kimi, təhqiramiz sözləri başlığa yazmaqla bu dünyanın hər yerində belədir. İnsan beyni, insan psixologiyası daha çox tənqidə, daha çox belə deyək də kənardan biraz təhqirə alışıdır. Baxır görüm orada maraqlı nə baş verir, onun diqqətini çəkir. Amma bu mən bir dəfə bir neçə il bundan əvvəl Azərbaycan
Azərbaycanda prezident seçkilərində Cəmil Həsənli prezidentliyə namizəd idi və rəsmi məlumatlara görə 100 minə qədər səs almışdı və onlar buna etiraz edirdi, miting təyin eləmişdilər. Mitingə heç 10 min nəfər adam gəlmədi və mən o zaman sual elədim. Bəs yaxşı, heç olmasa buna seçki qutusunda səs verən adamlar hardadır? O 120 min adam niyə gəlmədi? Yəni öz səslərinə bağlı. Yəni bir məntiq olmalıdır. Dünyada hər şey məntiqin bir riyazi alqoritmlər deyilən bir yanaşma var da. Yəni heç olmasa orada səs verən adamlar o aksiyaya çıxmadı. Amma heç onlar da çıxmadı. Yəni ora baxanların çoxusu elə bizlərik. Baxırıq, görərik bunlar orada hər gün yenə də boş-boş sərsəmləmələr eləyirlər. Bir qrup, yəni budur. Bəzi də baxan insanların çoxusu onların o təhqirlərinə, Azərbaycandakı milli mənəvi dəyərlər sistemini zədələməyə, Azərbaycandakı belə deyək də bizim tarixdən, əsrlərdən boyu formalaşan ailə daxili münasibətləri zədələməyə olan bu çıxışlarını sadəcə lənətləməklə məşğuldurlar. Yəni onlara elə gəlir ki, onların 100 min çıxışlarına baxış varsa xalq onları dəstəkləyir. Bu qətiyyən belə deyil. Yəni bu sadəcə yenə deyirəm, onların o populist çıxışlarına bu gün biz küçədə gəzəndə kimsə ani qeyri-adi hərəkətlər eləsə, təhqir eləsə və ya hər hansı bir anormal hərəkət eləsə, onlarla insan ona baxacaq. Bu onlarla insanın onu dəstəkləməsi anlamına gəlməməlidir. Yəni bu yanaşma mən hesab eləmirəm ki, onlardan bizə hər hansı bir təhlükə gəlir. Sadəcə yenə deyirəm, çox təəssüflənirəm ki, Azərbaycan müxalifəti adına bu gün onlar öndədirlər. Bu gün Azərbaycan da demokratik bir ölkədir, hüquqi dəyərlərlə idarə olunan bir ölkədir. Bizdə də müxalifət demokratiyanın ən əsas şərtlərindən biridir. Əlbəttə. Bu gün müxalifət, bu gün bizdə müxalifət adı ilə adı ilə bu adamların çıxış eləməsi biabırçılıqdır. Çünki müxalifət partiləri bizim parlamentdə təmsil olunurlar. Onlar parlamentdə lazım olan məsələləri gündəmə gətirirlər və ya parlamentdə təmsil olmayan müxalifət partiyaları var. Yəni müxalifət demokratiyanın əsas şərtidir və Azərbaycan hakimiyyəti müxalifətə qarşı heç vaxt təqiblər və ya təzyiq siyasəti həyata keçirməyib. Bunların fəaliyyəti yenə deyirəm, müxalifətçilik deyil. Bunların fəaliyyəti müxtəlif xarici ölkələrin, müxtəlif dairələrinin, bəlkə də xüsusi xidmət orqanlarının əlində alətə çevrilərək Azərbaycanın dəyərlər sisteminə zərbə vurmaqdır. Bu söyüş siyasəti bu gün biz buna günlük bir fəaliyyət kimi baxmamalıyıq. Hacı bəy çox doğru qeyd elədi. Bu olduqca təhlükəli bir presidentin başlanğıcıdır. Yəni bu gün Azərbaycan siyasətinə söyüşü, təhqiri, ailə təhqirini gətirmək çox təhlükəli bir proseslərin başlanğıcıdır. Bunu adiləşdirmək, bu Azərbaycanın bayaq da qeyd elədim, illərdən bəri 100 illərdir formalaşan milli mənəvi dəyərlər sisteminə, xalqımızın dəyərlərinə bir ziddir. Yəni biz bununla hara gedirik? Yəni Azərbaycan siyasətində bu faktları adiləşdirməklə biz nəyə nail olmaq istəyirik? Bu hansı münasibətlər sistemini biz siyasətə gətirmək istəyirik? Avropadan, Türkiyədən nümunələr gətirirlər. Bu gün Türkiyədə milli bir məsələ olanda müxalifətlə iqtidar bir cərgədə yer alırlar. Bu gün Türk milləti özü hər hansı bir təhqirə yol verən siyasətçini ağır şəkildə ictimai qınağa məruz qoyur. Yəni biz yenə deyirəm, biz Azərbaycanda müxalifət olmasın deyə iddiana çıxış etmirik. Bu mümkün olmayan şeydir. Müxalifət də olmalıdır. Müxalifət ölkədəki problemləri də tənqid etməlidir. Bu hakimiyyətin işi, əlbəttə, hakimiyyətin işinə dəstək verməlidir. Amma bunların etdiyi müxalifətçiliyin öz məntiqlərlə mahiyyətində problemlərin həlli dayanmır. Bunların etdiyi müxalifətçiliyin mahiyyətində sadəcə bir qrup adamı zorakı yollarla, qeyri-qanuni yollarla hakimiyyətə gətirmək istəyi dayanır öz məntiqləri ilə. Amma təbii ki, Azərbaycan milləti, Azərbaycan xalqı o mərhələləri çoxdan keçib, Azərbaycan xalqının artıq bu məsələlərə kifayət qədər immuniteti formalaşıb. Bizim xalq sadəcə ola bilər olan videolarına baxır, sadəcə vətəndaşlar olara baxmaqla sadəcə gülüb keçirlər və ya onların o təhqirlərini lənətləməklə məşğuldurlar. Orada siz baxırsınız, komment yazanların çoxsunun da real kimlikləri bəlli deyil. Saxta profillər altında, Hacı bəy deyim ki, trollu fəaliyyətlə məşğul olan bir qrup adamlardır bu adamlar. Yəni mən orada çox az adam görürəm ki, öz real profili ilə ora münasibət bildirir. Yəni bu reallıqdır. Ona görə də mən hesab edirəm ki, bizim bu etirazlarımızın, bizim bu baş verən söyüş, təhqir konvensiyası etirazımızın mahiyyətində nəsə ondan çəkinməyimiz dayanmır. Bu qətiyyən bir mənalı belədir. Sadəcə biz Azərbaycan siyasətinə, Azərbaycanın ictimai siyasi həyatına bu tərz mübarizənin gətirilməsinə əleyhinəyik. Müxalifət olmalıdır, tənqidlər də olmalıdır, amma təhqir, söyüş bu bugünü yox, gələcək nəsilləri, Azərbaycanda gələcək münasibətlər sistemini zədələməyə yönəlib. Mən də bir əlavəm var həqiqətən də. Biz görürük ki, məsələn, Fərid bəy çox düzgün qeyd elədi. Adi bir küçədə kimsə bir söyüş söyləndə, bir qəza olanda hamı toplaşır onun başına. Bu da mən YouTube-a bənzədirəm. Məsələn, YouTube-da hansısa bir söyüşlü başlıq olanda hər kəs girir o videoya baxır. Amma o demə deyil ki, onun həm fikirdir. Eyni zamanda mən son zamanlar bir şeyin də şahidi olmuşam. Biz görürük ki, məsələn, adi bir YouTube kanalları olsun, Facebook səhifələri olsun, biraz izləyiciləri azalan kimi, ya görürlər ki, tutaq ki, hansısa bir politologa, bir iqtisadçını dəvət edirlər, baxış azalır. Həmin dəqiqə AXP sədri Əli Kərimli canlı yayıma çağırırlar. Bu reallıqda mən özüm bunun şahidi oluram. Adamlar yenə deyirəm, bu qrant alıblar bunun qarşılığında. Tutaq ki,
o xarici dayılarına söz verə bilər ki, məsəl üçün bizim 1 milyon subscriber-ımız, yəni abunəçimiz olacaq. Amma baxırlar ki, məsələn, hansısa bir video paylaşırlar, 50 baxış, 60 baxış və həmin dəqiqə tutaq ki, Axacəbə Səhz Ərəkənin bir növ o siyasi təlxək kimi onu ortaya atırlar, onu çıxarırlar və onun da trolları fərqli kimi. Trolları çoxdur, hamısı onu paylaşırlar o məlumatı və bunun nəticəsində həmin o adamlar hesabatlarını yazırlar ki, tutaq ki, bizim YouTube kanalımızda tutaq ki, 50 min, 100 min, 1 milyon subscriber abunəsi var. Yəni, bir növ arada bu rol oynayır və bunların da yəni, qazına biləcəyi yalnız yəni, bizim xalqımız tərəfindən, cəmiyyətimiz tərəfindən qazına biləcəyi yalnız tutaq ki, YouTube-dan qazandıqları 5-10 dolar ola bilər. Doğru. Çünki bilirsiniz ki, baxış görür YouTube puldur. Bəli, bəli, artıq olar. Biznes kimi yanaşırlar da, belə başa düşürüm. Bəli. Artıq siyasətdə bir siyasi biznesi çevirdilər. Bəli. Çox sağ olun, təşəkkür edirəm. Çox təşəkkür edirəm. Studiyamıza gəldiniz və sizinlə söhbət, həm söhbət olmaq çox yaxşı idi və arzu edirik ki, növbət dəfələrdə də inşallah studiyamıza buyurasınız. Biz də çox təşəkkür edirik. Kanal 5 qısa müddətdə Azərbaycanın siyasi həyatında, siyasi həyatını, siyasi gündəmini müəyyən edən internet televiziyalarından birinə çevirib. Biz də sizə gələcək fəaliyyətinizdə uğurlar arzu edirik. Mən də sizə dövlətçi mövqeyinizdən dolayı çox sağ ol deyirəm. Çox sağ olun, təşəkkür edirəm. Əziz tamaşaçılar, verilişimizin bugünkü qonaqları azxəbər.com saytının baş redaktoru Hacıbəy Heydərli və İslahçı Gənclər Təşkilatının sədri Fərid Şahbazlı və eyni zamanda editor az saytının baş redaktoru Fərid bəy. Təşəkkür edirik, gələn görüşlərə qədər.